Salam, hər vaxtınız xeyir olsun yoldaşlar, hər birinizi xoş gördük. Bu gün Telegramda olan suallarımız var, hansı ki izahını paylaşmamış, onların izahını verməyə çalışacağam. Öncə müəllimlər günü münasibəti ilə müəllimlərimizi təbrik edirəm. İnşallah hər zaman işlərində xeyir, uğur qazanmalarını, uğurlu olmalarını və səslərinin daima yüksəkdən gəlməyini arzu edirəm ki, onsuz da səsləri daima yüksəkdədir. Bu adın daşıyıcısı olmağın özü bir yüksəklikdir. İnşallah hər zaman işləriniz xeyirli, avanda olsun. İndi isə başlayaq suallarımıza. Demək, birinci sualda bizə lazımdır ki, cümlə ilə bağlı doğru fikir seçək. Burada deyir ki, iki feili birləşmə işlənmişdir. Bax, belə adamlar kömək etdiyini, həmçinin kömək etməyə faydalı olduğunu düşünürlər. Kömək etmək ifadəsi tək başına işlənibsə, kömək etdiyini, tək başına işlənəndə burada hər hansı bir feili birləşmə anlayışı yoxdur. Çünki etmək sözü burada köməkçi mənasındadır. Kömək etmək, kömək yerinə yetirmək mənasında deyil. Həll etmək mənasında deyil, tək başına işləndiyinə görə buna feili birləşmə deyə bilmərik. Ona görə bu hissəsi, yəni bu məqamın yanlış olması variantı kənara atmamıza kömək edir. Kömək etməyin faydalı olduğu ifadəsinə gələsə olsaq, bunu yazaq, kömək etməyin faydalı olduğunu. Buna çox rahat şəkildə feili birləşmə deyə bilərsiniz. Çünki dıq bilis mənsubiyyət feili birləşmə əmələ gətirə bilmək bacarığındadır. Sonra, İsmi birləşmə cümlə özün ifadə vasitəsidir. Bizim burada ismi birləşməmiz var, belə adamlar ifadəsi. Kömək etməyin faydalı olduğunu ifadəsi feili birləşmədir, ismi birləşmə deyil. Birinci növ təyin söz birləşməsi belə adamlar. Lakin burada ismi birləşmə cümlə özün ifadə vasitəsi deyil. Çünki düşünürlər kim, adamlar, hansı adamlar, belə adamlar. Əgər söz birləşməsinin tərəfləri parçalanaraq cümlə öz roluna çıxış edirsə, artıq həmin söz birləşməsi cümlə özün ifadə vasitəsi olmur. Ona görə bu variantı da yanlışdır. Hal şəkilçi sözlər quruluşa bir-birindən fərqlənir. Hal şəkilçiliyi sözlərimiz hansıları? Kömək etməkdir, bir də faydalı olduğunudur. Bunların hər ikisi də quruluşca mürəkkəb olan sözlərimizdir. Ona görə bu da yanlışdır. Feili birləşmə nasıl tərəf mürəkkəb sözlə ifadə olunur? Bax, bu da orada. Kömək etməyin faydalı olduğunu. Dığı deyi var. Bu, feili birləşmə yadır və asıl tərəfi də quruluşca mürəkkəb olan sözlə ifadə olunur. Ona görə cavab dığı variantıdır. Məsələ tərkib əmələ gətirməsə də ismi birləşmənin asıl tərəfi də xeyir. Feili birləşmənin asıl tərəfi. Digər sual. Hansı cümlədə cümlə öz arasında uzlaşma əlaqəsinin işlənib-işlənmədiyini əminliklə demək olmur? Yəni, cümlədə mübtədanın işlənib-işlənmədiyini əminliklə deyə bilməyəcəyən bir variant lazımdır bizə. Məsələn, A variantına baxsaq, zahirin fədakarlığı mübtəda rolundadır. B olmaz. B variantına verilən fikirdə cümlənin xəbərinə fikir verin. Xəbər birinci şəxsdədir. Düzdür, orada həkim və köməkçi məsələsini kicə düşünə bilərsən. Demək, həkim söhbət edərkən ayrıla bilər və ya həkimin köməkçisi ilə söhbət edərkən ikisi bir yerdə işlənə bilər. Lakin bu cümləyə ümumiyyəsə təsir eləmir. İstənilən halda həmin hissə tərkibdə getmiş olub. Bu hissə gedəcəkdir tərkibdə. Amma xəbərə baxsan, izləyirdin birinci şəxsdədir. Birinci şəxsdə olduğuna görə burada ümumiyyəsə mübtədə işlənməyib. 5-də verilən fikir də, daha doğrusu D-da verilən, 5% yazıb deyərə gördüm. D-da verilən fikir də eynən B-dakının məntiqindədir. E-də verilən nümunədə fəsildir. Nə? Yaz. Necə fəsildir? Səhər günəşli aslan. Yaz və səhər arasında əlaqə yoxdur. Çünki yaz burada mübtədadır. Cümlədə mübtəda olun, əminikən deyə bilərsən. Cavab C-dir. Çünki igidlər sözünün xitab kimi düşünə bilərsən. İgidlər. Əlbəttə ki, bu haqq davasında qalib olacaq. Kim? Bilmirik. Qeyri-müəyyən şəxsi cümlə kimi düşünə bilərsən. Bir də igidlər qalib olacaq. Qalib olacaq kim? İgidlər. Mübtəda kimi düşünə bilərsən. Ona görə cavab C variantıdır. Kim istəyir sabah gətirim cümləsinin təhlilinə bağlı baxası olsaq, bu cümləni ikicə düşünə bilərik. Kim istəyir sabah gətirim? Burada diqqət edəcəyiniz məsələ nədən ibarət? Bax, əgər biz bura ki bağlayısını artırsaq, kim istəyir ki sabah gətirim? Bir belə ola bilər cümlə. Əgər ki bağlayısı artırırsansa, o zaman baş birinci, budaq ikinci gəlmiş olur. Kim sual əvəzliyi, bağlayıcı sözü rolunda deyil, cümlədəki sual intonasiyasını əmələ gətirir. Sən bura sasə də qoşa bilərsən. Kim istəyirsə, sabah gətirəyim bu vəziyyətində. O zaman kim ifadəsi olur, bağlayıcı söz, budaq cümlə birinci gəlir, baş cümlə ikinci gəlir. Və kim bağlayıcı söz mövqeyində çıxış etdiyinə görə də sual funksiyası yaratmır. Cümlə iki başlı cümlədir. Sual əvəzliyi sual intonasiyasının yaranmasına iştirak edib, xeyr, bunu əminliklə deyə bilmərik. Bizə ən doğru fikir lazımdır. Budaq cümlə baş cümlədən öncə də gələ bilər, sonra da gələ bilər. Mübtədə budaq cümləsidir, xeyr, məsələn, kim istəyir ki, sabah gətirim? Biz bunu tamamı budaq cümləsi kimi düşünə bilərik. Kim bunu istəyir ki, sabah gətirim? Bağlayıcı söz suala cavab verməyən sözlə ifadə olunub. Bağlayıcı söz birinci vəziyyətdə işlənmir, ikinci vəziyyətdə işlənmiş olur. Budaq cümlə baş cümlədə buraxılan üzvün yerində işlənir və bunu əminliklə deyərsən.
Budaq ucunda buraxılan üzvün yerində işlənib. Kim istəyirsə onu gətirəyim. Bir də kim bunu istəyir ki, sabah gətirəm. Hər iki vəziyyətində buraxılan üzv məsələsi var. Ona görə cavab olmalıdır E variantı. Daha sonra mübtəda tamamlıq, zərflik, demək mübtəda tamamlıq, zərflik və xəbər. Bu sxemdə cümlə ilə bağlı əminliklə nə deyə bilərik? Təbii ki, C variantı. Rahat bir sualdır. Çünki mübtəda tamamlıq, zərflik bir-birindən tabeliyə əlaqəsində və ya tabisliyə əlaqəsində olmur. Məncə bunlar arasında sintaktik bağlılıq yoxdur. Cümlədə cəmi bir uzlaşma əlaqəsi işlənib, bunu əminliklə deyə bilmərik. Çünki biz tamamlığı və ya zərfliyi götürüb söz birləşməsinə ifadə eləyəsə olsaq, ikinci üçüncü növlə ifadə edərik və orada da uzlaşma əlaqəsini işlədə bilərik. Sintaktik əlaqədə həm əsas, həm asılı tərəf olan iki cümlə özü var. Bunu da əminliklə deyə bilmirik. Sən burada əminliklə xəbəri deyə bilərsən ki, sintaktik əlaqədə həm əsas, həm asılıdır. Çünki tamamlıq və zərfliyin təyini yoxdur. Bu da belə gedər. Tamamlıq təsir yalda olan isim və ismi birləşmənin ifadə olunub, bəlkə çıxdıq haldadır. Yəni, məcburdur təsir yalda işlənsin. Kəmiyyətcə uzlaşma gözlənilə də bilər, gözlənilməyə də bilər. Bu, pozula biləcək haldır. Ümumi şəxs cümlə ilə bağlı verilən fikirlərdən biri doğru və yanlış olmaq baxımından digərlərinə fərqlənir. Belə olan variantlarda ya 4-ü doğru olur, biri yanlış olur, ya 4-ü yanlış, biri doğru olur. Adı bizə deyir ki, xəbəri frazioloji birləşmənin ifadə oluna bilər, bu doğru fikirdir. Çünki, məsələn, böyüyün üzünə olmazlar. Burada var. Belə cümlələrdə uzlaşma əlaqəsi işlənmir, bu yanlışdır. Çünki uzlaşma əlaqəsi yalnız mübtəda xəbər münasibətində olmur da. Məsələn, deyək ki, şəhərin küçələrində qəribə adamlara rast gəlirsən. Uzlaşma əlaqəsi var burada, şəhərin küçələri və ümumi şəxsli cümlədir. Xəbər sintaktik əlaqədə as tərəf ola bilməz, bəli. Xəbər sintaktik əlaqədə as tərəf olmaq üçün cümlədə mübtəda işlənməlidir. Ümumi şəxs cümləsi mübtədası olmur. İsmi birləşmə işlənsə də cümlə öz ifadə vasitəsi olmaya bilər, bəli. Məsələn, belə adamları şəhərdə çox görürsən. Belə adamlar ismi birləşmədir, amma cümlə öz ifadə vasitəsi deyil. Çünki tərəflər parçalanıb. Adı qaldı, onun isim işlənə bilər, işlənə bilər. Məsələn, deyək ki, işlətdiyin nümunəni hər hansısa bir tərkibində xitab işlədə bilərsən və yaxud da ki, ola bilər tərkibində işlətdiyin nümunədə söz birləşməsinin tərkibində gələr. Məsələn, deyək ki, şəhərin, nə bilim, qızıl küçələrində qərib adamlara rast gəlsən. Yəni, burada qızıl sözü adlı qaldı, onun isim olsa da nümunənin tərkibində işlənmiş olur və isim işlənir ifadəsini verə bilərsən. Yəni, nəticə itibarına ola biləcək nümunələrdir. Və onun sonuncu sual, mövzu yekunlaşandan sonra otağı tərk etdi, sinifə tərəf yönəldi. Burada yekunlaşandan ifadəsi var. Nəzərinizdə qalsın ki, an plus dan ifadəsi qoşma ilə bir yerdə işlənir və bu vəziyyətində bu çıxışlı halda olan feili sifətdir. Andan, əndən, hər ikisinə aid olan bir şeydir bu. Məsələn, oxuyandan sonra, gələndən sonra bu vəziyyətdə qoşma ilə bir yerdə işlənir və bu feili sifətin çıxışlı halda işlənərək isimləşməsidir. Buna bu vəziyyətində feili bağlama demək doğru deyil. Buradan yola çıxan kimi sualın məntiqi aydınlaşmış olur. Feili bağlama tərkibi yoxdur. Adı qaldı onun isim uzlaşma əlaqəsinin hansı tərəfidir? Burada adı qaldı onun isim hansıdır? Mövzu sözüdür. Mövzu feili sifət tərkibinin hansı tərəfində gəlir və adı qaldadır. Adı qaldı olan söz feili birləşmənin hansı tərəfində gələndə yanaşma əlaqəsi yaratmış olur. Ona görə bu da yanlışdır. Xəbərlərdən biri quruluşca mürəkkəbdir. Tərk etmək mürəkkəb feildir. Mürəkkəb feil sadə cümlə üzvüdür. Cümlə üzvü olaraq yalnız zərflik və xəbər işlənmişdir. Tərk etdi haranı, otağı. Otağı sözü var, təsiri yaldadır və haranın sualına cavab verərək zərflik yox, tamamlıq mövqeyində çıxış eləmiş olur. Sinifə tərəf ifadəsində görürsünüzmü, tərəf əvvəlində gələn yönlük alınan işlənibdir və qoşma mövqeyindədir. Tərəf sözü tək başına işlənəndə, məsələn, deyək ki, kənd tərəfə getdim və ya sinif tərəfə getdim. Bu vəziyyətində işləsə də isim olardı və isimlə də anonim olan qoşmadır. Belə, ümumi bu qədər.